Ben bir şey qeyd eləməliyəm ki, burada olduğuma görə mənim vicdan borcumdur. Bu təxribat baş verən ərəfədə bizdə də sayıqsızlığını itirmək oldu. Səhrətdə o posta olan da, postlarda. Mən bir təcrübəsi olan adam kimi, mən Əfqanistanda vuruşmuşam. Dağlıq şəraitdə, özə səsən təzə başlayan elə sıfır vəziyyətindən sonra. Orada da belə bir hadisə oldu. Qarşı tərəf, indi düşman deyilir, basmaç deyilir, keçdi. Bir kəşfiyyat rotasının başını kəsmişdilər həmisin. Yəni postların arasından keçmək şəhəri. O dövrdən bu dövrün fərqi var. Bir də döyüş nizamnaməsi var da. Bu postlar bir-birini bağlamalı idi o yerdə. Bax ora indi bu araşdırma aparılmalıdı. Təbii ki bu günlərdə olmasa, dövlə Ali Başkomandan bunu ciddi nəzarətdə saxlamalıdı. Biz də ictimai rəydə saxlayacağıq. Biz də bunun üstündən əl çəkməyəcəyik. Çünki orada bizim gənclərimiz həlak olur. Ola bilərdi 2-3 dəfə az itki verə bilərdik. Yəni bu diversiya qrupları necə olub keçibdi arxaya? O postlar qayda ilə bir-birini bağlamalıdır. Görüş dairəsi var, atış zonası var. Hərbdə bu qayda var. Ondan sonra gizli postlar da olmalıydı. Bu niyə nəzərdə alınmayıbdı? Bir, ikinci, ən sadə üsulu 30 il, 40 il bundan qabaq biz istifadə edirdik. Yaxşı, bugün texnika inkişaf edibdir. Bugün istilik ölçən, keçən, canlı qüvvənin keçəndə, lap yatsa da orada, başları qaçsa da bu sensorlar var, düzülür. Bu dünyada praktikada bunu Türkiyədə istehsal eləyir, dünyanın bir 20 ölkəsi bunu istehsal eləyir. Yaxşı bu texnikadan niyə istifadə olunmuyubdur? Söhbət ondan gedir ki, olunmamasının kimlər məsuliyyəti buna cavab verməlidir. O tökülən qanlar təbii ki, erməni bizim bir nömrəli qarı düşmənimizdir. Biz ona qarşı sayıq və ayıq olmalıyıq. Amma məsuliyyətsiz yanaşmalara görə də bu işdə günahı olan adamlar cavabını verməlidir. Mən bir döyüşçü kimi, bir zabit kimi və mənim kimi bir qrup insanlarımız sinifirə müraciət edib gəlmək istəyirdik. Keçmiş hərbi hissə komandirləri gələcək, sırf o mənim, o istiqamətdən müəyyən fikirləri bizdən çalışacaq, açıqlayaq. Qoy dövlət rəhbərliyi də, ordu rəhbərliyi də əgər qanı təmiz olan adamlar bu istiqamətdə iş görsünlər. Keçək indi sizin dediyiniz məsələyə. Məsələ burasındadır ki, indi artıq bir ilə yaxınlaşırdı, 3 ay qalıb, 4 ay qalıb bir ilə. 8 aya, 7-ci ay çıxıb, 8-ci aya, 200, neçə yüz gündür. Bildiyimiz kimi bu, əvvəzən də biz bilirdik, qeyd eləmişik, bir neçə efirdə də mən demişəm ki, bu qısa müddətdə əməliyyat olmayacaq. Deməklərin mən deyir, bilistik əməliyyatı mümkün deyil. Çünki Ukrayna ərazisi var, Ukrayna ordusu var, əhalisinin sayı var, 8-10 ildə orada qərb kəşfiyyatı işləyir, qərb gücləri işləyir. Bu, dediyimiz kimi də haradasa baş verdi. Söhbət bugün nədən gedir? Faktiki olaraq Rusiya ordusunu çoxun şərqdə saxlayır, Çinə qarşı. Nə qədər dost desələr də, faktiki olaraq bir ordunun çox hissəsi orada saxlayır. Bir, ikinci də cəlb elədiyi ordunun, indi deyirsiniz 6000, 6000 deyil. 6000 belə də ölən varsa, bu yazılmamış qanundur. Bir nəfər halak olan varsa, 3 üstünə gəlirsən onun. Nə, haradasa 3-ü də yaralanıb sıradan çıxır. Tutaq ki, 200 min ordusu var idisə, bunun 6-nı da üstünə 3 gəlib, 4-də vursaq, haradasa eləyir 25 min yaralanın. Bu qədər də etki deyil, strateji götürəndə belə böyük yara deyil. Amma burada təbii ki, gizlədirlər. Biz həmişə demişik ki, hər iki tərəf yalan informasiya yayır. Təbii ki, o 55 minlə deyil, 6 minlə deyil. Haradasa ola bilər 30 min, 30 minlən yuxarı. Bu da böyük, 120 minlə yaxın adam eləyir birdən. Bəli, bu təsir eləyir. Bir, ikinci də ki, döyüş cəhbəsi var. Cəhbənin təmas xatı var. 1500 kilometrə yaxın təmas xatıdır. Sən laf tutaq ki, 150 min əskərlə də bağlaya bilməzsən. Çünki operativ vəziyyət, döyüş vəziyyəti, bir var səngər üzbəz var, səngər cəhbəsi var, bir də operativ vəziyyət. Elə yerlərdə var, qarşı döyüşlər gedir, elə var diversiyon qruplar, kəşfiyyat işləyir. Yəni, bu baxımdan çatışmır, həm təbii şəkildə çatışmır, həm də itki dedikləri qədər deyil. Faktiki yalan söhbətdir bu. Rusiyanın müdafiə naziri hətta Ukrayna Sağlıq Qüvvələrinin itkilərinin 100 mindən çox olduğunu bilə gətirir, amma özlərinin itkilərini artmaya yaxın. Mən qeyd elədim də burada. Bu bilinirdi ki, 300 minə yaxın ordu hissələri cəlb edilib, yığılıbdır. Məsələn, 30 min həlak olubsa, üstünə də 3 gəl, vur 4-də 120 min əskər sıradan çıxıbdır artıq. Bu çatışmamazlı faktiki realdır bu. Amma bundan başqa, bu qeyd elədiyim, fikir verin, Xarkovdan Adesiyaya qədər bir cəhbə xətti var. Bunu bağlamaq lazımdır. İndi söhbət ondan gedir ki, dünənə kimi elan eləmirdilər. Məsələn, Xarkov alınandan sonra bunlar biraz əndişəyə düşdülər, qorxuya düşdülər. Bir,
İkinci də tez bazar belə deyək də rol şəkildə də alınsa, bu Luganskidir, Donetskidir, hətta Xerson, Zaporojidir, bunlarda pasportlar paylanır. Rusya pasportları. İki respublikada və Xersonda Rusiyanın tərkibinə keçmək üçün referendum keçirilməsinə qərar qəbul olunurdu. Faktiki bu iki respublikada buna hazırdır. Yəni orada yaxşı bir idarə mexanizmi var, yaradılıbdır. Amma Xersonda da çıxışlar eləyirlər. O, təbii ki, bunu Kırım'ı nətər elədilər, hansı formada da eləyəcəklər. Ya bunu elədiklərinə görə və qərar qəbul olunduğuna görə bu iki yaradılmış tanınmayan respublikada və bu öz ərazisi hüquqi, beynəlxalq hüququ baxımından artıq bu çağırış eləməyə, belə deyək də, hüquq buna güya yol verir, güya deyək də, dırnaq içərisi. Bu öz ərazisinin kimi bunu qəbul eləyir. Çıxışlarda da bu, bir çox çıxışlarında da o, dövlət yetkinlərinin Rusiyada bu hallandı bakın. Artıq öz ərazisi qorumalıdır, öz ərazisini qorumaq üçün də təbii ki, bu çağırış eləməlidir. Və artıq qismən deyil çağırış, amma bundan qabaq bilirsiniz ki, Çeçenistanın prezidenti və Kırımın sədri kimdirsə orada, məclisinin sədri və bir neçə vilayətlərdə könüllülər adı altında bir 60 min həkimin adam yığmışdılar. Bir 10 gündə, 15 gündə proses gedirdi. Faktiki, ya bir gün də elan elədilər, bu gözlənləndi, niyə görə? Çünki bu addımı atmasaydılar, artıq Rusiyanın hərbçilərin sırasında bir, belə deyək də, təşviş yaranmışdı, bir xof yaranmışdı faktiki olaraq. Çünki bu İran adasının alınmasıdır, Xerson vilayətində bir neçə yerin tutulmasıdır, anklav olsa da belə girintili, ondan sonra Donbas əməliyyatların uzun müddətli belə hədəfinə çatmaması, məsələn, Slavyanovsk, Kramatorsk ala bilmirlər. 2-3 aydır, elə-elə deyil, irəliləyiş o qədər yoxdur. Xarkovun itirilməsi, hətta üzüm deyilən orada strateji əhəmiyyət kəsb edən bir yaşayış məntəqəsi var. Onların verilməsi və ilaxirə və s. Bu özü-özündə və qərbin tam, qərb deyəndə burada Amerika, İngiltərə və Polşa. İndi Almanya biraz Rusiya ilə bir çox müqavilə istədiyini ala bilmədiyinə görə ciddi şəkildə kömək eləməyə çalışır. Amma faktik olaraq qərbin sıralarında artıq parçalanma gedibdir. Bu günləri yeganə Amerikadır, İngiltərədir və Polşadır. Əllərindən gələni edirlər. Çün hansı formadasa burada məğlub olmasın Ukrayna. Vəziyyət bu günləri ümumi şəkildə bu cürdür və bunun nəticə etibarilə əgər bu çağırış toplanlarsa çox acınacaqlı vəziyyət gözlənilir Ukraynada. Küllü insan qırığına səbəb olan döyüşlər olacaqdır bir mənalı. Çünki istər istəməz, biz burada yenə də sizlə qeyd edirdik ki, niyə qərb silah vermir, müasir silahları Ukraynalılara vermir. Yadınıza gələrsə, buradan kütləvi şəkildə qırılırdılar. Məsəl üçün, artilleriya atəşi altında Rusiyanın, aviasiya bombardıranın altında bu Hammers silahını verəndən sonra bir fikir verdiniz, nətər qırıldı bir stratejik qırıldı, qarşı tərəf Ukrayna hücumlara keçdi, bir çox strateji Kırımı vurdu, Sevastopolu vurdu, orada hərbi obyektləri vurdular, Rusiya ərazisində vurdular. Yəni, fikir verirsiniz, Putinin də dilindən Şoygunun da yetkililərin üçün əgər uzaq vuran silahlarla təhciz eləsələr, qarşı tərəfi də biz hədəf alacaq. Açıq bəyanatlarla çıxış edirlər. Və siz qeyd elədiyiniz kimi də nüvə silahından istifadə məsələsi yenə gündəmə çıxardılıbdır. Və Putin özü də bunu dedi ki, burada, bu halda biz nüvə silahını tətbiq edəcəyik. Yəni bu bilet deyil. Yox, burada məsələ var. Da, bunların qəbul olunmuş qanun var. Birinci Amerika qəbul elədi. Çün nüvə silahından əgər Amerika dövlətinin strateji maraqlarına, Amerika dövlətinin gələcəyinə təhlükə hiss eləyərsə, atom silahından istifadə eləyəcəkdir. Bunu Amerika bir 3 il səhv eləmirəmsə, bundan qabaq bu qanunu qəbul elədilər. Ondan xeyli sonra Rusiya qəbul elədi. Rusiya da ona oxşar bir qanun qəbul elədilər. Söhbət burada nədən gedir? Artıq biz qeyd elədiyimiz kimi, yadınıza gəlir, burada dedik, Ukrayna ilə Rusiya müharibə eləmir, NATO ilə müharibə eləyir və aponenti Amerikadır. NATO-nun da rəhbəri Amerikadır bildiyiniz kimi. İndi burada kartlar artıq tam açıq şəkildə oynanılır. Burada Rusiya tərəfindən tutaq ki,
Suriya, tutaq ki, İran və bir sıra belə başqa ölkələr də az da olsa Wagner'dan istifadə edir, kontraktliklərdən. Amma Ukrayna tərəfindən də, İngiltərədən də var, Amerikadan, ən çox Polşadan vuruşanlar var və ilaxirə və s. Bu artıq bir dünya, üçüncü dünya müharibəsinin biz burada qeyd edilir, birinci fazasıdır. Gedir bu. Bu başqa faziyə keçə bilər. Ukrayna dərəsində keçə bilər. Mən çox təəssüf edirəm ki, Türkiyə-Yunanistan arasındakı qarşı durmada ikinci faz ola bilər. Bu gözlənilir. Mən bunun bu təhlükəni daima gündəmdə saxlanılmasının tərəfdarıyam. Çünki Türkiyə bu günləri götürəndə qərb dünyası üçün ən təhlükəli strateji əhəmiyyət kəsb edən bir dövlətdir. Həm gücünə görə, silahlı qüvvələrinə görə, həm də coğrafi mövqeyinə görə. Və bu günləri məsəl üçün götürəndə Rusiyanın Türkiyəyə yaxınlaşması başqa əlacı yoxdur Rusiyanın. Çünki Türkiyə ilə bir qeyd elədim, strateji mövqedə yerləşir ki, istər-istəməz Türkiyə ilə müsbət əlaqə saxlamalıdır. O cümlədən Amerika. Burada məsələ ondan ibarətdir ki, niyə birdən Türkiyə keçdim? Çünki Ukraynada baş vermiş hadisələr istər-istəməz təsir eləyir Türkiyəyə, Ağdənizə, yaxın orta şərqə çıxmağa. Çünki bu böyük ölkələrin, əsələ xüsusda qərb ölkələrinin, təkcə Ukrayna, Rusiya deyil, qərb ölkələrin bir avasitə bu qeyd elədiyimiz kimi Ağdənizdə, Ağdəniz hövzəsində bildiyimizə görə ki, böyük karbohidrogen yataqları var, böyük və orada qərbin böyük maraqları var. Yəni o ölkələrdə ki, çevrilişlər edildi, İraqı, Liviyası, Suriyası və ilaxirə. Və elə belə edilməyibdir, bu planla olubdur bunların hamısı. Bu planların son nöqtəsi qoyulması üçün bu zolaq tamamlanmalıdır. Qeyd elədiyimiz kimi Ukraynadan gələn, Pribaltikadan gəlib, Misir, İzraildən keçib Misir istiqamətində bu bağlanmalıdır. Yəni, istifadəyə alınmalıdır, belə desək. Və bunun müqabilində əvvəllər idarə olunurdu dollarla, müəyyən texnoloji sənaye vasitələrindən, müqavilələrlə, ticarət müqavilələrlə, sonra çevrilişlərlə, indi də açıq terrorist dəstələrlə, bilirsiniz ki, Əl-Qaida yaradıldı, yadınıza gəlir də, ondan sonra bu IŞİD deyilən yaradıldı vasitələr kimi, yəni bu müharibələrlə, artıq açıq müharibələrlə bunlar gedir. Yəni, bütün bu təkcə Ukraynanın diqqəti Ukraynaya cəlb eləməklə deyil, Tayvanda özünüz bildiyiniz kimi yenə də, Türkiyədə olduğu kimi Tayvanda da qaynar ocaq daima o domokol kimi asılıbdır dünyanın başının üstündə.